Salam əziz qardaşlar, əziz izləyicilər. Xoş gördük hər birinizi. Əziz qardaşlar, buyurun baxın. 10 baş tatallar cinsi bozkərə qoşduq toğullar satılır. Bir dənəsi kürək vurub əziz qardaşlar. Qalanı toğludur. 9-u toğludur, biri kürək vurub. Buyurun baxın, maşallah olsun, super heyvanım. Maşallah olsun, dana kimi heyvanlardır. Çox. Yəni qardaş da çoxdur. İndi prosto hələlik bunu çəkirik. Kimə neçə baş lazımdırsa vursun, əlaqə saxlasın. Əlaqə nömrəmiz də səhifədə qeyd olunub. Ünvan da Beyləqan rayonudur əziz qardaşlar. Buyurun baxın. Super heyvandır, maşallah olsun. Heyvan göz qabağındadır da. Təmiz bab elə. Nə qədər istəsəz var. Bunu prosto prov üçün çəkirik. Nə qədər istəsəl, qardaşda belə heyvanlar var. Buyurun, baxın, real alıcılar əlaqə saxlaya bilər. Salam. Göstə, təmiz boz şərə.